Elə bilirsiniz, belə şeylər ancaq Hollywood filmlərində olur. Xeyr, xeyr. Bakıda Hollywood filmlərinin səhnə ola biləcək bir hadisə yaşanır. Özü də harda, Xətai rayonunda Həzaslanov metrosunun yaxınlığında bir nəfər şəxs, 27 yaşında bir nəfər şəxs, ali təhsilli özü də, demək öz məhəllələrində bir oturacaq stolun üstündə qalan iPhone 13 telefonunu gördü. Onu gördü, telefonunu deyil. Böyle gördüm ki, oğurluyum. Görüb ki, heç kim yox, ikimiz yadından çıxıb orada qalıb. Daha sonra telefonun sahibine zəng edib, o görüb ki, ondan telefonu geri istəyirlər. Telefonun içərisində olan nömrəni qırıb atıb. Telefonu isə iPhone 13 aparıb Əhmədli metrosunda bir nəfər şəxsə satıb. Çünki onun nənəsinin durumu ağır imiş, vəziyyəti yaxşı deyilmiş, nənəsi ağır xəstəymiş. Daha sonra telefonun satdığı pulla nənəsinə dərmanlar alıb ona köməklik edir. Böyle telefonu bilirsiniz, satıb 200 manata. Təbii ki, polis onu həbs edib, daha sonra o 23 günlük demək həbs cəzasına məhkum edilib. Qeyd edeyim ki, hadisə Xətai rayonunun Həzaslanov metrosunda qeyd alınıb.